Qaradağ rayonu Lökbətan qəsəbəsində iki məktəbli qızın intiharı ilə bağlı cinayət məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb. Baş prokurorluqdan bildirilib ki, cinayət işi üzrə istintaqın aparılması Baş prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri həyata keçirilir. Bu arada onu da bildirək ki, Təhsil Nazirinin müşaviri olan Nigar Bağırlı və Abşeron rayon Təhsil İdarəsinin müdiri Nazilə Məmmədova ötən gün intihar edən Abşeron rayonu Qobu qəsəbəsində 2 nömrəli tam orta məktəbin şagirdlərinin ailələrinə baş çəkiblər, valideyn və yaxınlarına dərin hüzünlə başsağlığı veriblər və intihar edən qızlardan biri Mətanət Quliyevanın atası Elşən Quliyev isə bildirib ki, məktəblər əslində bədbəxt hadisə nəticəsində dünyasını dəyişiblər. Onun sözlərinə görə hadisə qızlar binaya çıxıb şəkil çəkdirərkən baş verib. Hər hansı bir bu intihar barəsində olan, onu sübut edən bir detal yoxdur. Sadəcə bu yeni etmələr yüksəklikdə selfie şəkil çəkdirmək istəyiblər. O görüntünü üzlərində bir o yaşlı olan insanlar həmişə belə bir şeylərdən qürurlanırlar ki, ən hündür yerdən bir görüntü çəkilişdir. Bir ehtiyatsızlıq, ani ehtiyatsızlıq bax bu faciəyə səbəb oldu. Evdən çıxanda kim var, necə imiş əhvalı, nə deyib, hazırda gedib? Çox yüksək əhvalı olub, yəni anası da danışırdı, deyirdi ki, hətta o yemək bişirib yaxşıca. Yəni belə qızlar baxır, ondan böyük bacısı da elə bişirir, o özü də. Hələ anası ilə bir yerdə deyib gülə-gülə çıxıb gedib. Həmin ondan bir yerdə olan ona rəfiqəsi də sizə gəlirdi, necə edilərdi? O qız bir neçə dəfə gəlib, ad günündə gəlib, sonra hansı bir dərsə görə gəlib. Yəni, çox mehriban qızdır, yəni, o da çox həm təmkinli, həm belə, necə deyim, tərbiyəli, təlimli, tərbiyəli, savadlı uşaqlar idi.